Ay kız, ateşi kaçırdı bunları. Ay kız. Az eşitmiş sen beni. Az sen nenem. Az eşitmiş sen beni. Yok, hayır Nacile xala. Deyirəm ki, yatmışsan hep il qulağında. Ateşi kaçırdı bunlar. Necə onu kaçırıblar? Korkmaz. Azaldı onun sözünü. Korkmaz kaça kaça geldi dedi ki, 5-6 nəfər soğudular ateşi maşına apardılar. Bəs Qorxmaz niyə işini eləməyib? Bəs nə Qorxmaz? Hamı çıb Qorxmazın üstündə. Yazıq Qorxmaz deyindəsi. Ağzında Qorxmaz deyirsən. 5-6 dəfəri neyincə Qorxmaz? Qaçıb maşını dalıcan, onlar çıxıb gediblər. Yaxşı, bəs mən neyiniyim? Sənə deyirəm ki, Aton Anovi apardı xəstəxaniyə incinin yanına. Hı. İndi Rəşad da gedib qoşulacaq kişilərə başlayacaqlar ateşə axtarmağa. Düzəlməyəz sənə də Nazilə xala. Mənə deyən lazım, neyvə lazımdır, Nazilə deyirsən buna. Yat elə sən. Nənə, nəsə lazımdı sənə? Eşə lazım deyil. Bəlkə çay özü. Get də! Nənə. Otur. Mənə niyə çağırmısın? Elə bir sual da verirsin mənə. Qardaşı o gecə ilə maşına mindirib aparırlar. Mən neyini? Heç nə. Ged arvadın yanına. Abırsız. Cəmatın yanında bir abur olacaq. Nənə. Bu vəziyyətdə də mən düşünməliyəm ateş. Nə vəziyyətdir ki? Ciddisən sənin? Hə? Ateşdir də. Yenə aləmi qatıb bir-birinə, sabah tapılıb qayıdıb gələcək. Başa düşürsünüz bunu? Amma mənim iki uşağım ölüb. İkisi də eyni gündə. İnci başını itirə az qalıq xəstəxanada. Hələ Kənanın ölümündən xəbəri yoxdur nənə. Bir sözü sizə nə qədər demək olar? Uşağın ölümünü mənim yadıma salmağa ehtiyac yoxdur. Hər şeyi çox gözəl bilirəm. Uşaqlara yas saxlamırlar. Onlar mələk idilər. Bunu da unutum. Ateşin itməyinə yas saxlayırlar, hə? Ateşin itməyinə yas saxlamaq olar amma, hə? Amma mənim uşaqlarıma yas saxlamaq olmaz. Səsini kəs! Mənim üstümə qışqırma! Üzr istəyirəm, Şahzadə Sultan. Bu gecə ateşi tapıb sənin üçün gətirərəm. Hə?